Regionların inkişafı proqramı çərçivəsində ölkədə aparılan islahatlar Lerik rayonunda da əməli nəticəsini verməkdədir. Xəbər verdiyimiz kimi Lerik rayonunda ümumi vəziyyətin öyrənilməsi məqsədilə bir neçə kəndlərdə olduq. Son vaxtlar sosial şəbəkədə ən çox adı hallanan kənd Piran kəndi olduğundan yolumuzu ilkin olaraq həmin kənddən saldıq. Kəndin ümumi mənzərəsi heç də kənd sakinlərinin acınacaqlı durumundan xəbər vermirdi. Kənddə iş yerlərinin açılması, sakinlərin razılıqlarını ifadə etməsi bu kənd haqqında yayılan məlumatların həqiqətə uyğun olmadığını təsdiq etdi. Xatırlatmaq istəyirik ki, Piran kəndinə gəlişimiz bilavasitə kəndin durumunu yaxından görüb ictimaiyyətə həqiqətləri təqdim etmək idi. Onu da qeyd edək ki, bu kadrları izləyən bəzi sosial şəbəkə istifadəçiləri ola bilər ki, bizi yenidən qeyri-obyektivlikdə günahlandırmağa cəhd göstərsinlər. Öncədən həmin şəxslərə xatırladırıq ki, biz hər hansı bir sakini kiminsə xeyrinə və yaxud kiminsə əleyhinə danışmağa sürükləyə bilmək. Vətəndaş hansı mövqeydən çıxış edirsə, mövqeyini olduğu kimi ictimaiyyətə təqdim etmək bizim borcumuzdur. Digər kəndlərdə də lenti aldığımız kadrları olduğu kimi təqdim etdiyimizdə bizim obyektivliyimizə şübhə edənlər yəqin ki, özlərində inam yarada biləcəklər. Piran kəndində apardığımız araşdırmada kənd sakinlərindən narazı olan bir nəfər belə aşkar olunmadı. Piran kəndi haqqında kənd sakinlərinin fikirlərini olduğu kimi təqdim edirik. Özünüzü təqdim edin, Ağay Vaydın Ağacanoğlu, Piran kənd sakini. Kənd cəmatının vəziyyəti demək olar ki, yəni 90-cı illərdir, yəni bunu hamı bilir ki, Respublikada vəziyyət çox pisidir, acınacaqlı vəziyyətidir. Amma indi şükür Allaha, ondan sonra iş birliyini burada yaradığından sonra hər şey yaxşıdır. Yəni burada narazılıq yoxdur. Bir də ki, bir nəfər Lerik rayonunda hər hansı bir 82 min nəfər əhaliyə yaxın əhalisi var. Hamı üçün yaxşı ola bilməz. Hamısının içində bir gedib hər hansı bir iş görə bilməz. Yəni Piran kəndi mən bilən belədir. Mən gördüyüm belədir ki, iş yerləri asfalt yollar çəkilib, qaz çəkilib bu kəndə, dağ kəndlərindən qaz çəkilib, iş yerləri də açılıb. Yəni narazılıq, biz belə bir narazılıq görmürük İqbal Məmmədovdan. Kətdə yaşayansınız? Bəli, mən özüm kətdə yaşayıram. Ümumiyyətlə, rayon rəhbərliyindən, yəni icra hakimiyyəti və icra strukturunda çalışan hansı bir nümayəndə, mavinlərindən bir, yəni bu kəndlə maraqlanırlar mı ümumiyyətlə? Əlbəttə, ildə bəlkə 2 dəfə, 3 dəfə icra başçısı gəlir, icra çağırır, vətəndaşlarla görüşür. Hal-hazırda kəndin ümumi sosial durumu necədir? Necə qiymətləndirirsiniz? Mən deyərdim, haradasa bəlkə bir 65-70, bəlkə də 80% yaxşıdır. Yaxşıdır. Bəli, yaxşıdır. Yəni pis demək olmaz, buna yaxşıdır. Nə ilə izah edərdiniz? İzah edərəm iş yerləri ilə, izah edərəm cəmatın dolanışığı ilə, cəmatın inkişafı ilə, tikdikləri evləri ilə. İndi çəkiş varsa, məsələn, evləri tikə bilərdim. Nəsə imkan var ki, bu tikilişlər var. İmanov Kamran Məmmədağaoğlu, Piran kənd sakiniyəm. İş yerlərimiz var, bu yoldaş dedi. Yəni bu yalandır, bu reallıqdır, sizə əziyyət olmazsa gedib çəkiliş edə bilərsiniz. İş yerim, şəxsən mən öz evimdən 3-4 övladımla bir yerdə qum çınqır zavodunda işləyirəm. Mən necə deyə bilərəm ki, mənim vəziyyətim pisdir, yaxud da bu iş adamı Çingiz Məmmədov mən şimdi nəsə eləməyib. Torpağı da mən satmışam, yəni. Gəlin, bir məsələ arasını gətirək. Yəni burada iş yeri açılıb, broler açılıb, düzdür mü? Bəli, bəli. Lerik broler, bəli. Değil mi? Kənd sakinləri burada işləyirlər. Təbii ki. Həmin broler hansı sahibkərə məxsusdur? Bu brolerlər Çingiz Məmmədova. Çingiz Məmmədova məxsusdur. Amma indi mən belə deyim də, Çingiz məndən qarşı nə bilirsiniz? Bunlar hamısı əmələ gəlir möhtərəm prezidentin köməkliyi ilə. Yəni onun sərəncamı ilə, onun verdiyi əmrə əsasən iş icraçıları da bunu eləyiblər. Bu faktdır, bu reallıqdır göz qabağında. Sahibkarlığın inkişafı ilə bağlı deyəndə, mən yenə deyirəm, bu bəzi medialarda yazılır ki, torpaq satılıb. Şey güclə alınıb. Mən şəxsən 6500 manat pul bu Qurana and olsun. Müsəlman idi, inanmaz oradı. 6500 manat pul almışdım, heç istifadə edə bilmədim. Yəni heç bir şey burada əkmirəm, bezərmirəm. İstifadəsiz torpaq qalıb orada. Onu vermişəm, pulumu almışam. Bəli, satmışam. Heç kim sahibkərə satmışam. Həm yerdə iş yerləri açılıb, indi mən də işləyirəm, uşağım da işləyir, qohumum da işləyir. Danışanda da heç olmaz, hər bir insan öz təmiz vicdanını yada salmalıdır. Məsələn, mən necə deyə bilərəm ki, burada onlar nəsə eləməyib. Bu körpünü çəkiliş edəcək. Bu körpüdə bir dənə veri aliyyə bu yolunda var. Dəbrədibi körpüsü. Onun panellərini şəxsən mən maşından aparmışam, bu şirkətin maşını ilə. Elə bir yerdir ki, maşın demək götürüldü, az qalı aşırdım. Yəni, bu zəhməti yaddan çıxarmaq lazımdır. Əbə onlar su gələndə çayı qaldırdılar, bu tayda evlərinə gedə bilmirdilər.
Piran kəndi məhəbbət orucu, meyvəli olur. Asakal, bu kətdə yaşayansınız? Bu kətdə yaşayıram, ancaq bu zavodda işləmirəm. Onlarla heç bir əlaqam da yoxdur. Mən bir şey arasında işləyirəm. Yəni 90-cı illəri... Ama bu kənd, kənd sakin? Bəli, bu kənd sakin, Aqsaqqal adamım. 5 oğlum var, 5-i də əskərlik edib, Heydər Əliyev hakimiyyətə gələndə, 93-cü ildə. 5 il, 6 il əskərlik edib, 2-ci oğlan 4 il əskərlik edib. Yəni bunları biləsiniz. Hacı İqbal, onun haqqında kim deyirsə yanılır. Naq deyirlər. Çox yaxşı insandır, qiriyyətli kişidir. Atası da qiriyyətli olub, rəhmətə gedib, çörək verib. Oğlu da ona oxşayır. Yəni atası lerikdə işləyirdi, müdür idi, kolxozun müdiri. Bu bu faktdır. Yəni gizlətmək lazım deyil. Kimsə haqqında deyirsə, deyir də. Deməyə nə deyir? İndi mən 100 dənə başqana varın adına deyə bilərəm. Ümumiyyətlə kətdə bəli, onun gördüyü işlər hamısı əladır. Mən qızıl hərflərlə onu istəyirsəm bir də yazım qızıl hərflərlə deyim onu ki, yəni ona halaldır kişiyə. Yalan deyirlər. Mənim heç ayıb bunlara aidətim yoxdur. Rayon rəhbərliyindən necə? Hamısı əladır. Onlardan da razısınız. Bəli, mən razıyam qardaş. 64 yaşım var. Pislik görməmişəm. Hələ işimi görəyəm. Piran kəndində yaşayan vətəndaş. Əskərov Rakib Hürcəsoğlu. Hə, Rakib müəllim. Kənd ağsaqqalısınız. Kəndin inkişafı necə qiymətləndirirsiniz? Kəndin inkişafı bir dəfəlik Moskva olmayıb. İllər keçib, inkişaf başlayıb. Bəzi bir sual verdiniz ki, sizi zorla torpağı alıblar. Kim zorla torpağı ala bilər? Hansı dövrdür? Torpağı malını mən satıram. Özə pay bəlli torpağı satıram. Onun heç kimə aidiyyəti yoxdur, mənim payımdır. Belə deyir. Bu iş adamıdır. O gəlməsəydi, bəlkə başqa bir adam gələrdi və ilaxır və s. Bu bir sən hansı adamla danışır? Aciz, gücü çatmayan, İqtisadiyyatı bilməyən, davranışını bilməyən, sözünü bilməyən bu milləti paxallıq bugünə qoyub. Bu getdi, mən qaldım. Söhbət onun davasıdır. Fərqi nədir? Dövlət kimisə o yerdə tanımalıdır. Belədir, bir nümayəndəsi olmalıdır. Aziz adam indi də danışırdı, sovet vaxtında da danışır. Onu ağzında bağlasın danışar. Çünki acizdir, bacarmır. Ya gələk işi ilə özünü tanıtdır, ha? Ya gələk başqa bir yolla tanıya bunu. Bunların seçdiyi yol budur. Sultanov Şirvan Xanağaoğlu, Yeriqrayın Piran kənd sakini. 64 yaşım var, məmləkətdə yaşayıram. Bu torpaqların alışında Hacı Çingil Məmmədov bir sahibiyyət kimi gəldi, o vaxtı torpaqları bir satmışıq. İstifadə elə bilməmişik, səfər elə bilməmişik, soğum elə bilməmişik. Görüb bir iş yeri açır, mən burada istəmirəm dedi. Nə uşağım işləyir, nə yoldaşım, nə özüm. Biz torpaqları satmışıq. O medyalara yalan söhbətlər amma yalandır. Həmən insanlar burada yaşamır. Yani burada vaxtıya biri onlarda yaşayıb köçüb Lənkərandadır. Bir də Zərkməz kəndi o da qaçıb Lənkəranda yaşayır. Burada onlarda heç kim yoxdur. Torpaqları özümüz vermişik. Çox sağ olsun. Çingil Məmmədov iş yerləri açırıb. Burada inqibator, orada broler. Aşağıda çıngıl zavodu. Bunlar açırıb. Bizim cəmatə işləyir. Mən burada işləmirəm. Heç kim də burada işləmir. Mən bir vatandaş kimi deyirəm ki, bunlar hamı yalandır. Piran kənd sakini Əsgərov Mirsadiq Rakifoğlu. Mən Piran kəndində yaşayıram. Demək olar ki, Piran kəndində bir dənə küçələrimiz qalıb asfalt eləməyə. Hər bir şey öz yerindir. Məhlə arası. Bəli, məhlə arası. Bir dənə suyumuz var, çəkiblər, şükür Allah, indi olacaq. Qaz var, idman klubu var, yoldaşlar da qeyd elədi, broler var, relaksımız var, yəni hər bir şey var. Gedib işləyirlər. Mən heç bunlarda işləmirəm də, mən işləmirəm, mənim kətçilərim işləyir. Mən başqa yerdə işləyirəm, fərqi yoxdur. Ev tikdim, gəldim. Qumu getdim, burada tik var idi ki, getdim oradan aldım. O əgər Piran kəndində olmasaydı, mən buradan onu 30 manat aldım. Gedib şeydən, Nüyədidən gətirərdim onu, mən üçün 60-70 manata başa gəlirdi. Məscid biz üçün köməkli elədilər, tikdilər, sağ olsun, Allah razı olsun, razı olsun onlardan. İmanov Qadir Məmmədoğlu, Yerik Mənim Piran Səkəni. Mən də bu kətdə, İmanov Qadir Məmmədoğlu. Qadir Məmmədoğlu, siz nə deyə bilərsiniz? Mən də bu kətdə yaşayıram, mən üzün mücəz... İşsiz olmuşam, işləməmişəm heç bir yerdə. Söyləmişəm ki, ehtiyacım var işləməyə. Müraciət eləmişəm dövlət, İran başçılığına, yüzə başçı müamələrlə. Hətta belə bir ki, başqa bir kanala müsabiqə verdim ki, yəni işimlə bağlı səhərsi Çingiz Məmmədovun oğlu sahibkardır. Mənə iş təklif edir. İş ağır olduğu üçün boyun almadım. Qısa bir müddətdə sağ olsun rayon rəhbərliyi mənə işinə təmin edirlər.
Yani torpa kaldı ki torpa basası. Ben böyle şeyler bilmiyorum. Cüzdan bazar olmaz. Kimse torpağını satmasa kesin torpağını cüzdanlar alamaz. Evet. Ben kendi işe ben vakf vardı. 2000 yılında bir kendi gelendi. O kadar kömür kalıyordu ki kömür kuyuları. Kendin üstü duman idi. Şimdi yani şu yolla bakın. Kette bir hiçbir yerde var ki bu kette kömür eleyen yoktu. Hamısı 500-600 man. El ayla var 3 nefer orada işleyir. El ayla 4 nefer orada işleyir. Gerekirəm Piran kənd sakini Ağay Vasif Sabiroğlu. Ben hal-hazırda orada işlemişim. İndi de işleyirəm. Vəziyyət də çox yaxşıdır. Sağ olsun belə abadlıq elədiyinə görə. Salam mələkim, hoş gördük. Özünüz təqdim edəm. Əliyevə Nəzəkət. Yəni işli, iş yeri açılıb, işli yeri dolanırıq. Yəni ahaliyyə nə lazımdır? Dolanma. İşli yük dolanır. Dəqiq adam işləsin, dolansın. Yəni nəvələrim indi məktəbə gedir, gəlir. Körpüdən otayda yaşayır. Otayda yaşayıram. Körpüdən yani yaşayış var. Var, var. Otayda yaşayış var. Burada bir kəsib ailə üçün maddiyyətən ev əziyyət çəkir. Yaşaya bilmir, onun üçün ev tikir. Yəni hamısının öz sahəsində tikir. Çingiz Məmmədov. Çingiz Məmməd, sahibkar. Bəli, sahibkar. Çingiz Məmmədov. Yəni hamısının özü tikir. Şəhərin səfərini zavdan, evində bütün materialların, bütün zavdan özünü də bişəsən. Bunun ki, bir kişidən ailə üçün, kasıb ailə üçün ev tikir. Elə adam var deyir, orada ki, illərlə Təxtə Şaban evində yaşadı. Deməli ki, su üstünün əmrisi, indi maşallah, şükürlə, iki mərtəbəli ev tikir çayın o bir tayında. Nürev Salamət işi oğlu. Siz bu kətdənsiniz, hə? Bəli, Piran kəndində. Piran kəndində. Məlumata görə durduğumuz bu yerdə sizin eviniz olub, burada yaşamışsınız. Bəli, olub, yarasız ev olub. Sonra mən üçün Piran kəndində ev tikdilər. Piran kəndində sizin üçün ev tikdilər? Bəli. Yəni, hər şərait qurdular mı, yoxsa sadəcə bir daş... Normal şükür Allah. Orada məni keçdirdi, bu evi mən üçün tikdi. Hal-hazırda burada yaşayırım. Hal-hazırda burada ailə üzvlərinlə birlikdə yaşayırsınız. Bəli. Hər cür şərait yaradılır mı evdə? Yəni şərait var mı? Yəni şükür. Şükürlər. Başqa bir sözünüz? Heç bir sözüm yoxdur. Heç bir incilikim yoxdur. Razıyam. Allah da onlardan razı olsun. Hə, oldu. Çox sağ olun. Sağ olun. Mən Nuri İfadət İşioğlu, Leliklərinin Pirə kəndindənəm. Bəli. Bu durduğumuz ev kimin evidir, kimə məxsus olub? Bu mənim rəhmətli qardaşıma məxsusdur. Rəhmətli qardaşınıza məxsus olan ev olub? Bəli. Yəni, şəraiti necə olub? Şəraiti burada işıq olmayıb, elə çıraq şəraitində yaşayıb, uşaqlar məktəbə gedə bilməyib. Yəni heç bir şəraiti olmayıb? Hə, yoxsa şərait olmayıb. Nə oldu, nə baş verdi ki, bu evdə yaşayan yoxdur? Bu, elə bir qardaşım... Bu sahibkar var. Sahibkar var. Sahibkar. Çingiz Məmmədov köməkləşdi. Onun üçün kəndin içində ev tikdi. Yaxşı şəraitdə. Kəndində onun üçün ev tikdilər. Ev tikdilər onun üçün. Yaxşı şərait qurdu. Qazı, işığı, zadı hamısını çəkdi. Şərait qurdu. Keçdi qardaşım orada yaşadı. Orada indi normal şərait var. Yox, normal şərait var. Elə orada da rəhmətə getdi bir ildən sonra. Köməkləşdi. Onun ehsan izadına da bizə köməkləşdi. İhsan izadə verdi, ümumiyyət hər şəraitdə yaratdı qardaşım üçün. Sakinləri münasibətindən və kətdə qurulan infrastrukturdan görünür ki, ölkə prezidentinin sahibkarlığın inkişafına verdiyi xüsusi dəstəyin nəticəsi olaraq sahibkar Çingiz Məmmədovun bu kənd sakinlərinə göstərdiyi dəstək heç də az olmayıb. Kənd yolunun asfaltlaşması, körpünün salınması, iş yerlərinin açılması və sakinlərin işlə təmin olunması, evləri yararsız vəziyyətdə olanlara yeni evlərin tikilməsi sahibkarın bu kənddə gördüyü işlərin əməli nümunəsidir. Sakinlər həmçinin kənd əhalisinin rifahının yaxşılaşmasında ölkə prezidentinin regionlara diqqət və qayğısının nəticəsi olaraq deputat İqbal Məmmədovun da əməyinin xüsusi olaraq qiymətləndirdilər. Sakinlər həmçinin kənd əhalisinin rifahının yaxşılaşmasında ölkə prezidentinin regionlara diqqət və qayğısının nəticəsi olaraq deputat İqbal Məmmədovun da əməyini xüsusi olaraq qiymətləndirdilər. Xatırladaq ki, Piran kəndi ilə yanaşı bir çox kəndlərdə olmuşuq ki, həmin kənd sakinlərini, münasibətlərini də olduğu kimi təqdim edəcəyik. Bu səfərdə məqsədimiz Lerik rayonunda görülən işləri, eyni zamanda görülməyən və gələcəkdə görüləcək işlər haqqında ətraflı məlumatı Lerik ictimaiyyətinə çatdırmaqdır. Növbəti reportajımız Lerik rayonunun Oran kəndindən olacaq ki, həmin kənddən də real həqiqətləri ictimaiyyətin diqqətinə çatdıracaq. Onu da qeyd edək ki, biz Lerik rayonuna yalnız görülən işləri çəkib işıqlandırmaq üçün gəlməmişik.
Xatırlattığımız kimi problemleri mövcud olan kəndlərin problemlərini də olduğu kimi təqdim edəcəyimizə əmin ola bilərsiniz. İlqam Cəbiyev, Müqabil Hüseynov, Ümid TV, Lirik.